Şəhid İzzət Rövşənoğlu Həmidov, Azərbaycanın mərd, igid və qəhrəman oğlu. Təbəssümü ilə könüllərdə tax quran İzzətin 22 yaşı tamam olur. O, əskərliyə gedəndə ailəsinə deyib, qaydanda bütün şəhər mənə hərbi salam verəcək. Düşmənlə mübarizədə İzzət Həmidov 2020-ci il oktyabrın 9-u Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Oktyabrın 11-də isə Sumqayıt Şəhidlər Xiyabanında dəfn edilir. Dəfnə gətirilərkən hər kəs ona hərbi salam verir. Sumqayıt şəhər 26 nömrə tam orta məktəbdə şəhidimizin doğum günü münasibəti ilə tədbir keçirilib. Vətən sevgisi ilə ölən oğullar, sevdiyi torpaqlar bitkin durur. Gəldim oğlan, nurla dolsun oğul. Tədbirdə çıxış edənlər bildiriblər ki, 44 günlük vətən müharibəsində ölkəmizdəki xalq iqtidar ordu birliyi sözün əsl mənasında dəmir yumruğa çevrildi və işğalçının belini qırdı. İzzət, oğlum, bax sənin sağlamlığı yerində deyil, ürəyim qurban. Mən xəstə falan deyiləm, gedəcəyəm mən cəbhəyə. Orada döyüşən oğlanlarda mənim kimi zamanlardır. Ana, o torpaqlar bizimdir. Bəs sən özü demirdin babamın məzarı var o yerlərdə. Döyüşən hər əskərin cəsarətin meydanı yox. Ali baş komandanın siyasətinin meydanı yox. Düşmanın yaman saldı çaş başa Azərbaycan. Prezident İlham Əliyevin dəmir yumruğu tarixi ədaləti bərpa etdi. Bütün xalqımız əmindir ki, Azərbaycanın müstəqilliyini qoruyan, möhkəmləndirən, əbədi edən müzəffər sərkərdəmiz, prezidentimiz nəyi, nə zaman və necə edəcəyini gözəl bilir. Ölümlə tərcümansız danışan tağımızdır. Şəhidlər bizim qürur yerimizdir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.